Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Mən Elçin Cəfərov yeni video ilə qarşınızdayam. Videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bəli, bugün artıq həyəcan Türkiyəli qardaşlarımız demişkən doruqdadır. Həyəcanlı saatlara girdi artıq və UEFA Avropa Liqasının 8-1 final mərhələsinin ilk oyununda Tofiq Bəhrəmov adına Respublika stadionunda Qarabağ Almaniyanın Bayer Leverkusen klubunu qəbul edəcək. Bir neçə saat öncə Leverkusenin oyun planı üzərindən müəyyən təhlillər aparmışdıq. Və həmin o linki də bu videonun altında paylaşılacaq. Yəni izləməyənlər təkrar o videoya izləyə bilərlər. Rəqib həqiqətən çox sürətli, texnikalı, taktika anlamda çox yaxşı təsir bağışlayan bir kollektivdir. Adı üstündə bu mövsüm Avropada ən önəmli formada olan, yaxşı təsir bağışlayan 2-3 klubdan biridir. Hətta mən deyərdim 2 klubdan biridir. Bu baxımdan oyun olaraq, sürət olaraq çox yüksəkdədirlər. Baxmaq ki, hücum xəttində yer alan Boniface-in olmamağı. Komandanda elə bir sistem formalaşıb ki, oyun gücünə, hücum gücünə təsir göstərmir. Bəli, bu qarşılaşma ilə bağlı biz nə edə bilərik? Qarabağ rəqib güclü olsa da əsas Qarabağın nə edəcəyi önəmlidir. Çünki maçdan öncə Qurban Qurbanovun mən mətbuat konferansını izlədim. Gördüyümüz qədərilə hoca da komandasını bu oyuna həm də psixoloji olaraq hazırlayıb. Yəni çıxın futbolunuzu oynayın. Rəqiblə artıq bu mövsümün qrup mərhələsində üzrə gəlmişik. Zaten Avropada ən yaxşı kollektivlərdən biridir. Nəticə nə olursa olsun, əsas oyun olaraq yaxşı təsir bağışlamaqdır. Bu oyunda ikinci zonada xüsusilə müdafiə ilə yarı müdafiə xətti arasında məsafə uzun olmamalıdır. Qarabağ adına onu qeyd etmək istərdim. Əgər uzun olarsa işimiz çox çətin olacaq. Qarabağ topu özündə saxlayıb daha çox saxlamağa çalışarsa rəqibin hücum ritmini poza bilər. Müdafiənin mərkəzində edilən baskı fonunda mərkəz müdafiəçiləri sərfə yol verirlər. Yəni, topu rəqibə verib topsuz oyunda iştirak etməyək, öz oyunumuzu oynamağa çalışaq, ən azından buna cəhd göstərmək lazımdır. Amma yarı müdafiənin mərkəzində Romao'nun olmamağı məncə problem olacaq. Çünki mərkəzdə rəqibi bəzi məqamlarda daha sərt futbolla qarşılamaq lazımdır. Bu isə Romao'da daha yaxşı alınırdı. Hücumlar zamanı itirilən topu da ən azı 5-10 saniyə ərzində qazanmaq lazımdır. Çünki hücumlar zamanı məcbur, məsələn, Bayer Leverkusen-də də müdafiə xətti çox irəli çıxır. Son 40 metrlikdə, yəni bundan əvvəlki video təhlilimizdə qeyd etdiyimiz kimi, son 40 metrlikdə xüsusilə o yerləşirlər. Orada qazanılan topu ani uzun ötürmələrlə, müdafiənin arxasına atılan ötürmələrlə təhlükəli epizodlar yaşada bilərik rəqibə. Sürətli olmaq lazımdır. Bu fonda sağ və sol cinah müdafiəçilərinin hücuma qoşulmağında da müəyyən xüsusi fəallıq bu qarşılaşmada Qarabağ adına olmalıdır. Bunu qeyd etmək istəyirəm. Bir sözlə, cinah oyununa üstünlük verməklə, xüsusilə sol cinahdan, yəni qazanılan toplarda edəcəyimiz hücumlarla bayraqa qarşı üstünlük qura bilərik. Mənim heyətdə, yəni hər biriniz yəni oyunla bağlı fikrinizi rəy bölümündə yaza bilərsiniz, amma istərdim ki, son olaraq Qarabağın təxmini heyəti, bir çoxlarımız bəlkə də əzbər bilirik. Qapıda Lunyov olacaq, müdafiə mərkəzində Bədavi Bəhlul, sağ cinahda Veşoviç, solda Elvin Cəfərquliyevin yoxluğunda Toral Bayramov. Dayaq yarı müdafiədə Patrik Andrade ola bilsin ki, oynasın. Onun yanında təbii ki, Yankovic, sol cinahda Zubir, mərkəzə Benzia, sağ cinahda Leandro Andrade və hücumda da Juninho. Bu oyun anlayışında təbii ki, topa daha çox sahib olan, qazanılan topu eyni ilə Braqa maçında kimi sürətli,
Çünki rəqib oyunu meydançanın bizə aid olan hissəsində quracağına görə orada qazanılan topu ani sürətli topa zamanında sürət verməklə əks hücumla rəqibi yaxalaya bilərik ki, bundan da maksimum yararlanmaq olar. Əsas odur ki, topa sahib olaq. Topu rəqibə versək, çox ciddi problemlə üz-üzə qala bilərik. Hər bir halda uğurlar arzu edirik. Ümid edirik ki, maç sonu təhlilində ən azından növbəti oyuna daha sərfəli nəticə, cavab maçına daha sərfəli nəticə ilə yollanmaq AP havasında bir təhlillə qarşınızda olarıq. Hələlik yeni videolarda görüşmək ümidi ilə. Sağ olun.